Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan birinci videomuzu çəkirik. Bugün çəkilişimiz fərqli bir ünvandadır. Bizim kənd sakini Mahmudov Zabil Qədir oğlunun həyətindəyik. Bugün burada qurbanlıq heyvan kəsiləcək. Özünüz də görsünüz ekranın sol tərəfində bizim qazimiz Zamin qardaşımız, yəni Zabil qardaşımızın yaxın qohumu 2-ci Qarabağ döyüşlərində qəhrəmancasına döyüşüb və mina partlayışı nəticəsində ayağının birini itiribdi və qardaşımız, Zabil qardaşımız qurban demişdi ki, Zamin qardaş sağ salamat gəlsin, ailəsinin içinə çatsın və qurban demişdi, bugünə qismət olubdu qurban kəsilməsi, yəni Zamin qardaşımız neçə aylardır Bakıda xəstəxanalarda yatırdı, müalicə alırdı və şükür olsun artıq müalicəsi başa çatıbdı və bizim rayondadır. Yəni Zamin qardaşımız dəyərli izləyicilər Qusar rayon sakinidir. Neçə ildir hərbidə işləyir, bizimlə yaxında qohumdur, kirvəmizdir. Allah qəbul eləsin Zabil qardaş, Zamin qardaş, Allah sizə də şəfa versin. Allah qurbanınızı qəbul etsin inşallah və həmişəki kimi bugün də qarıyaqda kişi Şəhliyər qardaş bu işi öz üzərinə götürübdür. Burada qurbanımızı kəsib, heyvanımızı dəridən çıxardıb, təhvil verib və inşallah digər çəkilişlərimizi, digər işlərimizi görəcəyik. Allah qəbul edir. Allah qəbul edir. Amin inşallah. Allah Samin qardaşın da canı sağ eləsin. Torpaqlarımız uğrunda öz əyağını itirib. Allah günündən sonra və bir şey yaxşı olub üçün torpaqlar azad olunur. Düzdür, bəli, bəli. Zabil qardaş, Allah şəfa versin. Allah qəbul eləsin. Sağ ol qardaş. Sən də əziyyət çəkdin. Sən Allah yoldan obadan əksik eləmə. Təşəkkür edirəm. Buyura bilərsiniz. İnşallah dəyərli izləyicilər, Zamin qardaşımızdan, qazımızla maraqlı söhbətlərimiz olacaq. Döyüş tarixi haqqında, döyüş barəsində necə döyüşlərdə olub, hansı şəraitdə yaralandı və o barədə məlumat verəcəyik inşallah. Buyurun siz. Alo. Bu ortasında olan dəmirlər var ha. Bu dəmirlər arasında mən görmüşəm. Şəhriyarın elə bil kirilə bilmirdim yolda. Bir də toya gedəndə. Hayır, şən hələ biz deyir burdan gedəcək Hacı Qabula. Hacı Qabulan Kürdəmir. Kürdəmirdən Uzar. Uzardan Yevla. Yolda 2 dəfə saxladım, su aldım. Su, şirin. Gəldə getmişdi. Şirin quşlar. Hə, deyirəm Şəhriyar, yaxşıdır qadınım. Ağlımı çatacaq. Bir dənə də elə başım, ikinci dəfə də başıma gəlir elə bir episod. Sən niyə navigator qoyub getməliydin? Hə, bizə elə bir dedilər ki, navigator da elə götürsən. Girəsən imişlinin içinə, belə su varın. Biz də elə bir yola baxmadıq, elə yol rahat döşüb gəldik. İmişli, belə su var, masallı, biləngəran. Bir də baxdı ki, Qaradağdayıq. Elə bir 200 kilometr yolumuzu artırdıq da, 200 kilometr. O səyahətə çıxan adamlar kimi bütün Azərbaycan fırlandı. Yo, niyə yaxşı şeydir? Lənkəran tərəfdən girdik ki. Yaxşı şeydir, bərbaq. Azərbaycanla bir dənə şeydə olmamışam, bərbaq. Ölkə, nə deyil? Naxçıvanda. Mən də Naxçıvanda olmamışam. Bir dənə, amma Azərbaycanın bütün bölgələri var. Bütün bölgələrini bitmişəm. Biz tərəf gəlçəm. Allah sizi qorusun. Adın nədir, Elnur? Eləmi? Adın nədir? Mumuş. Mən kiməm? Sən baba. Sənin adın nədir? Yusif. Yusif, Allah saxlasın. Deməli, Zamin qardaş, bizlə elə bir 10 dəqiqə bundan qabaq telefon əlaqəsində olan qardaşlarımız həmişəki kimi bizim harada olmağımızı soruşdular. Yəni, qeyd etdik ki, biz çəkilişdəyik, qazimizin yanındayıq və soruşmadan hansı qazimiz, necə qazimiz, qardaşlar, yəni tərəkəmə əmi və Masallıdan Ruslanın dostu. Sağ olsunlar. Tərəkəmə əmi və Masallıdan Ruslanın dostu qeyd edir ki, dərhal qazimizə bizim adımızdan 100 manat. Yəni 100 manat Masallıdan Ruslanın dostu, 100 manat isə Tərəkəmə əmi qeyd edir ki, bizim o qazimizə can qurban, onların yolunda canımızı da qurban verərik. Allah razı olsun. Çox sağ olun. Çox sağ ol. Sağ ol kimə deyirsən? Tərəkəmə əmiyə? Hə. Hə? Masallıdan Ruslan dostuna da. Bəli, bəli. Sağ olun. Allah qorusun. Allah razı olsun. Çox sağ ol. Allah şəfa versin qardaş.
Masalda mənim gözəl iş yoldaşlarım var. Həqiqətən də çox gözəl iştirak edədilər döyüşdə də. Allah hamısını can sağ eləsin. Nəinki masallı, bütün Azərbaycan. Bütün Azərbaycan. Sağ olsunlar. Hamısı sağ olsunlar. Bu da Laçındadır. Hamısına çox bu salamlar. Tez-tez də danışırıq, əlaqəmiz var. Çox yaxşı xidmət edirlər. Allah köməklərində olsun. Əsas odur ki, ehtiyatlı olsunlar. Amin, inşallah. Və mən buradan Tərəkəmə Əmiyə və Masalıdan Ruslan dostuna sonsuz, sonsuz təşəkkürümü bildirirəm. Əziz insanlar, sizə can qurban. Siz döyüş zamanı, yəni 44 günlük döyüş zamanı qeyd etdiyim hər iki şəxs, and olsun bir Allaha, bəlkə də 2000 manatdan artıq bizim hesabımıza, ha, bax bizim hesabımıza vəsait göndərmişdi. Masalıdan Ruslanın dostu isə 200 min rubl digər bir şəxsə göndərmişdi. Çünki bizə həmən vaxtı zəif vurdu, bizdə internet yox idi, qeyd etdim ki, yəni internetim yoxdur çəkil çəkməyə və həmən vəsaiti başqa bir insanın əlindən əskərlərimizə döyüş zamanı yardım etmişdi. Tərəkəmə əmi isə bizim əlimizdən, bizim vasitəmizdən 4-5 dəfə döyüş zamanı igid qəhrəman əskərlərimizə maddi olaraq dəstək oldu ki, qoy igidlərimiz daha da irəli getsinlər, daha da ruh yüksəkliyinə döyüşsünlər. Var olsunlar hər iki qardaşımız, hər iki insan. Mən Çavuş Qədimov Zamir Əjdəroğlu 2006-cı il yanvar ayında hərbi xidmətə çağırılmışam. Hərbi xidmətimi dəniz qüvvələrdə, hərbi dəniz qüvvələrində xidmət eləmişəm. Və ondan sonra yenidən... Neçə il dəniz qüvvələrində xidmət eləmişsiniz? 8 il, 8 ay. Nə vəzifəsində olmuşsunuz? Orada mən olmuşam mərikçilərin manqa komandiri. Ondan sonra xidmət başa çatmasına 3 ay qalmış. Yenidən istədim ki, hərbidə işləyəm. 3 ay kursu keçəndən sonra yenidən hərbi dəniz qüvvələrdə 7 il, yəni müddətdən artıq 1 il yarım əsgərliyim. Ondan sonra xidmət müddətinin başa çatdığından word yəni təxris oldum. Təxris olandan biraz yəni qaldım. Mülkü işində işlədim. Hardasa bir neçə aylar. Yenidən gəldim. İstədim ki, hə milli orduya sənədlərimi verəm və təzədən Tərtərdə yerləşən İnsani Hərbi hissəsində xidmətə davam etdim. Vəzifən nə olmuşdu? Vəzifən mühəndis olub mənim. Yəni sapyor. Belə deyək. Mühəndis deyəndə indi biraz tam başa düşmür. Onu sapyor deyəndə çox adam anlayır ki. Mina. Mina təmizləyən, mina quran. Bəli. Kəşfiyyat manqa komandiri işlədim mən. Mühəndis üzrə. Ondan sonra digər bir hərbi hissəyə köçürüldüm. 3 il, 4 aydan sonra. Tərtərdə yerləşən Ensal hərbi hissəydi orada. Orada da hardasa bir il yarım xidmət edirdim. Düşmənin 27 sentyabr 2020-ci ildə. Üzr istəyirəm, aprel döyüşlərində də iştirak eləmişsiniz. Xeyr, aprel döyüşlərdə olmamış. Aprel döyüşlərindən sonra sənədlərimi vermişdim, gözləyirdim. Aprel döyüş qutaran bir aydan sonra mənə təzədən xidmətə çağırdılar və xidmətə başlamışdım. 2020-ci il sentyabrın 27-sində düşmənin təxribatına qarşı biz hücuma başladıq və yaxşı nəticələr əldə etdik. Yəni düşmənin birinci postunu yardıq. Mənim bir iş yoldaşım vardı. Əhmədzadə Rahil Ağdam rayonundandır. O da minəyə düşüb, çox təəssüf edirəm, iş yoldaşımdır və bizim manqalarda olan əskərlər idi. Sonra bizim tam komandir vardı, Leytnant Xəlqi adında bir oğlandı, Naxçıvandandır. Sağ olsun, həqiqətən də yaxşı komanda verdi, yaxşı nəticə qazandıq. Birinci postuna biz girdik onların, kəşfiyyatla bir yerdə girdik, haradasa xeylaq saatlar orada gözlədik və oradan çox gözəl nəticələr əldə etdik. 3 şəhid verdik. Allah rəhmət eləsin. Allah bütün şəhidlərə rəhmət eləsin. Bütün yaralılara hamısına Allah kömək olsun. Hələ də xəstəxanalarda yatan
şehitlerimiz var bizim, yaralılarımız var bizim. Ondan sonra tezden yeniden komanda geldi ki 2016 ilde Polat postu, Polat Həşimov generalımız, rahmetli milli kahramanımız, o vaxtı o elde ettiği post idi. Oradan biz başladık keçid açmağa. Keçid elədik. Düşmənə... Qeyd etdiyin yer hansı istiqamətdir? Bəli. Danışdığın yerlər hansı istiqamətdir? O istiqamət Tapqarı qoyunun sol istiqaməti, qabaq istiqaməti, bir də onun sağ istiqaməti. Sağ istiqamətində olan Polat postundan, indi orada nömrələr var postları, mən onu qeyd eləmək istəmirəm. Məhvi olaraq qalsın. Oradan biz düşmən tərəfə texnikanı keçirtməyə görə yani yol açdı tam. Haradasa 3 tane mine sahibi vardı. 3'ünü de yardık. Hemen o iş yoldaşımdan əsgərlərlə bir yerde tam erməni postuna yaxınlaşdıq və yolu tam təmizləyəndən sonra bütün piyadalar, bölmələr, şəxsən mən gördüm ki bizim piyada bölmələrimiz keçdi. Həqiqətən də getdim, baxdım ki erməni postlarında vəziyyət çox acınacaqlı idi. Kişi kimi bizlə döyüşə bilmədi onlar. Ancaq silah qoyub qaçmaq, arxadan bizə nəsə bir topla, zatla, yəni minamiyyot atmaqla məşğul idi. Yəni bir normal döyüşə, döyüş taktikaları yox idi. Qarşı-qarşıya? Qarşı-qarşıya bəli, yox idi həqiqətən də. Mən getdim, mən şəxsən gözümün şahid oldum. Bəzi yerlərdə döyüşürdülər, amma heç o da onlara bir normal bir nəticə vermir. Amma bizim ordumuz elə bir onlara dərs verdi ki, onlar nə bilmi, yüz illərlə, bəlkə bir əsrlərlə onu heç vaxt onu da bilməyəcək. Çünki torpaq bizim idi, biz öz torpağımızı azad etdik. Ondan sonra yenidən bizə komanda gəldi ki, Murov istiqamətində, yəni Talış kəndin üstündə onların bəzi kameralar olan yerlər var idi. Yəni, Lordin də desək, biz onlara Vışqa deyirdik. Müşahidə məntəqələr. Müşahidə məntəqələr vardı. Yəni, sırf yəni, bizə qarşı nəsə eləsin, təxribat eləsin. Və bizim ordumuz oranda işğaldan azad etdi, həqiqətən də. Getdim, baxdım. Bizə komanda gəldi ki, ora, yəni, ora istiqamət götürək, orada yenə düşmənə qarşı döyüşək. Həqiqətən də getdik biz. Almandan sonra düzdür biz getdik. Düşmənin mina sahəsi vardı orada. O mina sahədə elə bir şeydi ki, düşmən gəlib baskın edirdi. Bizdən, yəni ordumuzun şəxsiyyətini yaralamaq, nə bilim, şəhid eləmək istəyirdilər. Biraz da olmuşdu həqiqətən də, yəni mən eşitdiyimə görə. Mən görmədim orada döyüş. Yəni onlar qaçıb getmişdi. Orada minalar təmizləyəndə mənim əsgərim var. Yusifli Məhəmməd, Qax rayonundan. Elə bir görmədik, beş ərazisi yarpaq çox olduğundan dizə kimi yarpaq idi. Yəni dedi ki, komanda minalar arasındayam. Qorxdu həqiqətən də, ayağını bastı. Mənim 2 metr yaxınlığımda idi. Bu, gördüm Ani Mamet partlayışdan, onun dalğası deyək də, bir valına deyirik biz ona. Təzgi mən atıb digər bir mina üstünə. O əsgər Məhəmməd Yusifli şəhid oldu. Qoruya bilmədim həqiqətən də. Özünü saldı mina. Bilmədən, yəni bəlkə də qorxudan düşdü. Əsgərdir indi, bilmə olmaz. Ondan sonra mən sağ ayağımdan yaralandım. Barmaqlarım biraz zədələndi. Sağ qolum qəlpə yaraları aldım, müxtəlif cür. Ondan sonra bizi təxliyə elədilər Tapqarı qoyunlu istiqamətinin özünə, yəni kəndin özünə. Şəhidi yola salandan sonra apardılar mən naftalana. Orada ayağımı amputasiya elədilər. Amputasiyadan sonra, bir gün sonra Gəncəyə apardılar. Neçəndə günündə yaralanmış? Haradasa oktyabrın ikisi idi. Döyüşün yəni 5-ci günü idi. Yəni istəyirdim həqiqətən də Şuşaya kimi gedəm. Xan kəndində olan. Düzdür, qismət olmadı döyüş vaxtı. Döyüş vaxtın yəni öz ləzzəti ayrı cür həqiqətən getmək. İnşallah tam sağalım.
sizlerle bir yerde gedərik baharı oralara. Gəncədən Gəncəyə gedən 4 gündən sonra Bakıya təxliyə elədilər. Bakıda yəni Şəfa stadion yanında yeni klinika var. Orada müalicə aldım. Ondan sonra Qaraqarayevdə özel bir xəstəxana var. Ona da yedirlər. Orada da yüksək səviyyədə həqiqətən sağ olsun həkimlər. Mənim həkim vardı, Dilgən doktor. Çox yəni çox gözəl baxdılar bizə həqiqətən. Bütün yaralıları. Tək mənə yox, bütün orada nə qədər yaralı yatdı hamısı. Və ondan sonra 2 ay məcuniyyətə çıxdım. Xəstəxanadan buraxılandan sonra. Və normal gedir müalicələrim həqiqətən də. Sağ olsunlar, baxırlar. Sağ olsunlar. Allah köməklərində olsun. Bütün yenə deyirəm Allah rəhmət eləsin bütün şəhidlərə, bütün qazilərə, bütün yaralılara hamısına Allah kömək olsun ki, yəni vətənə görə elədik. Biz özümüzə görə eləmədik. Bizim vətənimizdir. Bizim torpağımızdır. Qarabağ həmişə bizim olub. Bundan sonra da bizimdir. Yəni düşmən onu fikirləşməsin ki, Qarabağ onlarındır. Xeyr, elə bir şey yoxdur. Biz onların torpağını işğal eləməmişik. Öz torpağımızı işğaldan azad etmişik. Sağ olsun sizin de Allah canını sağ eləsin. İnşallah her şey yaxşı olacak bundan sonra da. Gedib bütün o işğal etdiyimiz torpaqlarda, rayonlarda, işğaldan azad etdiyimiz bütün rayonlarda yaxşı-yaxşı gəzərik, baxarak görək nətər olar. Allah qoysa. İnşallah. Sizin qəhrəmanlığının nəticəsində bu işlərin hamısı baş tutdu. Yəni düşmənə öz yerini göstərdi. Bayaq Zabil qardaş düz gözəl söz dedi ki, orada neçə erməni əsrini göstərdilər. Hamısı qeyd etdi ki, Qarabağ Azərbaycandır. Bəli. Amma bizim əsrləri bir dənəsi bir o sözü demədi. Məcbur elədilər, dedi ki, yox. Məcbur eləyir ki, bəli, öldü. Qarabağ Ermənistandır, yani, deyir, yox, Azərbaycanın. Deyir, ölür, rəhmət edir. Yəni bu həqiqət də bizim ordumuzu da olan... Yox, doğrudan bizim millətin qeyrətdir, ondan sonra vətənpərvər. Çünki bilsən nədə, bir komandir söhbət elədi, başa arası görür ki? Buyur, buyur. Bir komandir söhbət elədi, özüm şəxsən qulaq astım ona, dedi ki, mən, biz deyir gedəndə bir balaca bir qız uşağına, bir oğlan uşağı durur yolun qırağında. Durmuşdu, əl ilədilər. Deyir, saxlatdım. Deyir, saxlatdım, deyir, saxladanda deyir, saxlatdım, düşdüm aşağı, deyir, dedi ki, bəs burada sizə yemək vermişik, yemək düzəltmişik. Deyir, gəldim, üzərindən öftüm, deyir, qayıtdım, deyir, otdum maşına, açdım ki, 3 dənə yumurta soyutmasıdır, 3 dənə də kartof soyutması. Deyir, bölümdəsi, deyir, hərbi yoldaşıma dedim ki, biz vətəni udacaq. Biz vətəni, deyir, yəni biz alacaq, torpaqlarımızı alacaq. Deyir, nə görür, deyir ki, çünki bu uşaqda ki, bu həvəs yaranırsa, gör, indi yerdə qalan millət nə formada həvəs yaradır. Doğrudan yüksək ruh vardır. Hər bir insan, xarici ölkələrdə yaşayan Azərbaycanda hamısı müraciət edirdi. Möhtərəm prezident, bizi bir şərait yarat, biz gələk döyüşməyə. Doğrudan hamı silaha sarılmışdır. Həqiqətən də mən belə bir şeyi bütün dünya danışır, heç tək biz yox. Bütün dünya danışır ki, 44 gün savaş nə deməkdir? 30 il alınan 44 gün müddətinə deməli, mən bir dənə də bir verilişə baxdım, Rusiyanın deputatı idi, Jirinovski. Dedi ki, siz fikirləşməyin ki, Sovet vaxtının əskərləri, vayenlisidir. Dedi, o vaxtı deyir, şeylər bizim vayenlər, yəni Azərbaycan mən vayenlisin, bir dənə nə Lotçikin görməmişdim, mən bir şey eləməmişdim. Amma indi onlara Türkiyə ehtiyac deyil. Çünki onlara dərs keçən Türkdür. Onların öz lotçikləri, doğrudan da bizə heç kəsin heç bir yardım olmadı da. Belə yardım oldu, yəni dəstək oldu. Mənəvi oldu. Amma döyüşməyə, yəni biz heç adam bunu gətirmədi. Canlı qüvvə sarı, bəli. Gətirilmədi. Çünki özümüz öz qüvvəmizdə, Azərbaycan xalqı öz qüvvəmizdə. Ondan sonra Azərbaycan igidlərimiz, Allah yenə də bütün şəhidlərimizə Allah rəhmət eləsin. Bütün qazilərimizə də Allah təala şəfa versin. Doğrudan da mən həqiqətən də indən belə deyərəm ki, yaşamasam da. Amma zato bizim torpaqları aldı. Təşəkkür edirəm. Yeri gəlmişkən, elə qəhrəmanlarımızdan söz düşmüşkən, dəyərli izləyicə, bizim qəhrəmanlarımızdan biri də polkovnik Tehran Mənsubovdur. Elə bu gecədə yuxuda görmüşəm, elə siz səhər-səhər söhbət etdim. Yəni, o insana həqiqətən mənim xüsusi bir simpatiyam var. O insanın ayaq qoyduğu yerə başıma qoyarım. Bəlkə də
yer üzündə ən çox istədiyim, ən fanatlıq etdiyim bir insandır. Allah qismət eləsin inşallah. Çünki 3 salda bütün əskərlərimiz onunla görə güvənmişdi. Arxasınca gördüm irəldə idi. Bütün komandirlər irəldə idi. O nə dedim, o ata ki irəldə olanda oğul ki ürəkləndə arxada ki yürür, deyir ki mən bərabər getməliyəm. Hamı gördü ki doğrudan Polat Həşimov kimi insanlar, Allah rəhmət eləsin. Bəli, general səngərdə idi. Səngərdə idi. General səngərdə idi. Onunla əlavə düşmən deyirdi ki həmişə də yo bu Azərbaycan işi deyil, bu türkdür. Elə biz özümüz türkük də. Bəli. Ondan gözəl nə var ki? Biz özümüz türklə bir olmuşuq. Mənəvi dəstək cənab prezidentimizin güclü taktikası, onun necə deyirlər, güclü döyüş əmri verməyi bizim həqiqətən də bizə xeyirlər. Allah. Mən bunu gördüm. Məsəl üçün baxırdım. Yaralı olan vaxtı da bəzi onların fragmentlərinə baxırdıq ki, həqiqətən də silah qoyub qaçmaq nə demək ki? Onlar döyüşə bilmədi onlar. Döyüşə bilmədi. Arxadan dağın o başı, o tərəfindən top atmaq o düzgün bir şey deyil. Özə mülkü adamlara. Mülkü adamlara. Mülkü əhalimiz də həqiqətən də gözəl dəstək olur. Qorxmur, deyə həm də. Şəxsən mən... Doğrudan elə bizim zabitlərimiz də... Əskərlərimiz də doğrudan Azərbaycan igidləri. Mən şəxsən deyirəm, həyatda mən belə o qədər fəxrlə bundan sonra. Bilsin necə, mən Rusiya torpağında çox yaşamışam, 17-18 il yaşamışam. Valla o vaxtda danışanda birdən görürdü, orada bu, bizim düşmənlərimizdən də rastlaşırdı. Danışanda adam nəsə dili güdə idi. Bir başın qaldı danışa bilmirdi. Elə bilin ki, nə isə itirmiş. Doğrudan nə isə itir. Çünki dilimiz yox idi. Amma indi mən deyirəm ki, gedən bir qismət olsa, bir də orada onalara gedəndə bizə nə formada danışmasın. Başımı diş tutub gözlərinin içinə baxıb danışır. Yəni bir qara ləkə var idi. Hani, ay, ay, vallahi Allah bir qara ləkə. Şəxsən Allah səni göz alatana rəhmət eləsin qazanan. Həqiqətən də. Doğrudan. Doğrudan. Mülkü əhali doğrudan biz bəzi tapşırıqlar olur ki, biz arxaya qayıdıb bizim sursatlarımız vardı. Onlar götürməyə qayıdıb təzədən yenidən həmən postlara qayıdanda mən görürdüm mülkü əhalinin dəstəyi çox böyük, çox böyük. Bu da əlavə bir ruh verirdi. Əlavə bir ruh verirdi. Əlavə bir ruh verirdi. Vallahi hamı sən hər bir şeydən təmin olunur. Hamı deyirdi ki, gedir. Hamı irəli. Ehtiyac olmasa da hərbin onsuz da bizim ordumuzun hər şeyi var. Amma yenə də mülkü əhalinin dəstəyi əksi olmurdu. Nə qədər desələr ki, geri çəkilin, yəni düşmənin atdığı bir belə deyə də top mu, minamət mu, gəlib sizə düşər, dəyər, nəsə olar, yenə də çəkilmir. Mülkü əhalinin dəstəyi çox böyük. Adi bir futbol oyunu götürək də, hansı komandaya ki, panatlıq çox olur, dəstək olur, görsən o komanda həmcə qalibdir, əlavə də ruh verir. Görsən, həmişə meydan sahibləri. Görsən, əksəriyyət futbolda meydan sahibləri qalib gəlir. Çünki onun daha çox tamaşaçı dəstəkləyir. O da oyuncuya əlavə bir ruh verir. Allah qəbul eləsin, dəyərli izləyicilər. Biz qərara gəldik ki, elə birinci videomuzu burada yekunlaşdıraq. İnşallah ikinci çəkilişimizə də çəkilməsi üçün başqa ünvanda olacaq. Hal-hazırda Şirxan Marketdə ərzaq məhsulları hazırlanır. Az təminatlı ailələr üçün. İkinci çəkilişimizdə özünüz görüb şahid olacaqsınız ki, vəsaiti kimlər göndəribdir. Ramin qardaşımıza da Allah şəfa versin. Biz özümüzə borc bildik ki, qazimizi gələk bugünkü qurbanını lentə götürək. Çünki Zamin qardaş döyüşə gedən, qatılan zamanı 3 körpə balasını bizlərə həvalə əmanət etmişdi. Yəni, Zamin qardaş qayıtmaya bilərdi o döyüşdən. Yəni, bugün Allah qismət elədi, alına hələ ki ölüm yazılmayıbdı. İnşallah Allah 100 il ömür versin. Yəni bu gizdə hər an borcumuzdur ki, ən azından qazilərimizə mənəvi dəstək ola, maddi dəstək ola. Və elə qazilərimizdən söz düşmüşkən, Natiq qazimiz üçün də xeyirxalq insanlar maddi yardımlar göndərdi. Elə istərdim, çəkiliş vasitəsilə, yəni WhatsApp vasitəsilə səsləndirəm, özünüz də qulaq asasınız, əgər səsi efirə, videoya düşsə. 130 manat minus.
Deməli 130 manat dəyərli izləyicilər Minski şəhərindən bir qardaşımız bizim hesabımıza vəsait göndəribdi. Qardaş 10 manat bizə yanacaq pulu göndəribdi. 120 manat isə 3 ailəyə ərzaq məhsulu alınması üçün qardaş qeyd edib birin paşa qardaşın ailəsini alarsınız. Yəni bu qardaş paşa qardaşın əməliyyatı üçün 100 dollar da maddi yardım etmişdi. Yəni yerdə qalan isə 2 az təminatlı ailəyə alarsınız qardaş qeyd edibdi. 3000 rubl Beyləqanlı əmimiz Nasir qardaşın evinin tikintisi üçün maddi yardım göndəribdi. 2000 rubl Gürcistanın Muğanlı kəndindən qardaşımız Elnarə bacı ailəsi üçün ərzaq məhsulu alınması üçün vəsait göndəribdi. 1000 rubl Qarabağlı Asif Nasir qardaşın evinin tikintisinə maddi yardım edib. 1000 rubl Masanlı Deməli 1000 rubl Surqutdan Masallı balası bir ailəyə yəni yardım edibdi. Yəni istəyir qardaş qeyd edir ki, hansı ailəyə məsləhət bilsəniz, o ailəyə edərsiniz. 1000 rubl Moskva şəhərindən bir bacımız övladları Zəhra və Anna balalarından Bəli, dəyərli izləyicilər, ən son göndərilən yardımlar bunlardan ibarət. İnşallah ikinci videomuzu izləyərsiniz, özünüz görüb şahid olacaqsınız. Allah qurbanımızı qəbul etsin. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin inşallah. Amin. Nə qədər istilik, nə qədərdir? Yox, hələ qaldım axı. Qaldım. Yox, qaldım axı. Yarım üçün qaldım.